Tovuzlu fermerlər bu il məhsullarlığın bol olmasından razıdır. Fermerlər əvvəlki illərə nisbətən bu il məhsulun bol olduğunu deyirlər. Bolluğun əsas səbəbi isə sahələrin su ilə tam təmin edilməsidir. Aşağı Quşçu kənd sakini Tofiq Hüseynov və Dönük Qırıqlı kənd sakini Fərhad Məmmədovun sözlərinə görə, son dövrlər fermerlərə göstərilən qayğı sayəsində hər il rayonda əkin sahələri genişlənir, sahələrdən bol məhsul götürülür. Bu da öz növbəsində kənd təsərrüfatı məhsullarında bolluq və ucuzluğa səbəb olur. Mən şəxsən hektar yarım üzüm bağı salmışam. Ondan əlavə 5 hektar alma bağım var. 10 hektar taxıl əkmişəm, 5 hektar kartof əkmişəm. Suvarma su, suyumuz yaxşıdır. Su başlayan dərs, təzə bir su başlayan, bir açıdan vurulub. Mən nəzərdə tutmuş, hektar yarım əlavə yer götürmüşəm, yer almışam. Almışam, gələcək üçün fındıq bağı salacağım burada. Mən haradasa 15 hektar kartof əkmişdim. 20 hektara yaxın taxıl əkmişdim, 3 hektar qarğıdal əkmişdim. Belə də arpa əkmişdim. Belə də yonca. Bir il məhsullarımız, bizim məhsullarımız çox yüksək oldu. Hər ildə mən yüksək məhsulları qalırım. Bir il laf mı yüksək oldu? Suyumuz da yaxşı oldu. Görürsünüz, ağaçlarımız da mutlaka remont olur. Takılına hazırlaşıq. Bəzi yerdə arpa əkmişik. Takılda bir yaxınlardan əkəcək. Cabir Məmmədov, Kamran Əskibaralı, Fərhad Tağıyev, Səs TV, Tovuz.